sualda bu gün düşən suallardan biridir müəllimlər. Bu proseduru mən keçmişdim də. Sinifin effektiv idarə olunmasında varilib gözləntilər, qaydalar, prosedurlar, düzdür? Əsas da diqqət yetirəsiz bu dərsə gecikmən də vurğulamışdım neçə dəfə. Deməli birinci sualda deyir ki, dərsə başlama vaxtından 20 dəqiqə keçibdi. Müəllim yeni mövzunu izah edir. Şagidlərdən biri sinifə daxil olur. Müəllim izahı dayandırır ara. Rizikan şagirdə tərəf yönəlir və gecikmə səbəbini soruşur. Verilən situasiya ilə bağlı toğru şərhləsasıdır deyim. Baxın, mikrofonları söndürün. Həm mikrofon söndürsən. Baxın, dərsdən 20 dəqiqə keçibdir. Şagird nə edir? Sinifə daxil olur, dərs mövzunu izah edir. Şagirdin bütün diqqəti ə, müəllimdədir. Yəni motivasiya yaradıb, artıq ə, müəllim dərsin izah edir. Və ə e, neynir. E, şagirdlərdən biri sinifə daxil olur. Daxılır və müəllim neynir, izahını dayandırır, şagirdə deyir ki, niyə gecildin? O gecikmə səbəbini deyir. Gecikmə səbəbini deyir və neynəmiş olur? Burada arada vaxt itkisinə səbəb olur. Artıq dərsin e, belə deyim də vaxtından gedir və şagirdlərin diqqəti nə olur? Yönəlir e, belə deyim, həmin o müəllimlə o şagirdin söhbətinə. Zaman itkisinin səbəb oldumu? Oldu. Və müəllim burada neyin əməli idi? Bir proseduru olsaydı, gecikmə ilə bağlı proseduru. Şagil gələrdi, bilərdi ki, belə bir prosedur var. Neyni yardı? Onu yadına salardı və sakitcənə gələrdi sinifə daxil olardı, sakitcə oturub gedib keçib yerində əyləşərdi. Bu qədər də vaxt itkisinə səbəb olmazdı. Deməli, burada sinifdə proseduru ilə bağlı boşluq var. Əgər proseduru olsaydı müəllimin Nə o vardı? Bu qədər vaxt itkisinə ik səbəb olmaz. Və eyni zamanda belə bir şey deyim. Var idi reaktiv və proaktiv yanaşma müəllimlərin. Reaktiv yanaşmada müəllim planlıdır, qaydalıdır, proseduru, hər bir işi var. Proaktivdə p, yadınıza saxın, düşə bilər. Reaktiv yanaşmada isə müəllimin planı yoxdur. R-da p yoxdusa, deməli plan da yoxdur. Yaxşı? Yadınıza bucür saxlayın. Deməli, burada nə oldu? Sinifdə prosedura ilə bağlı Boşluq var. 2-ci sualımıza keçirik. Effektiv təhsil nəticəsini necə müəyyənləşdirin? Baxın, effektiv təhsil nəticəsi deyəndə necə olmalı idi, müəllimlər? Müəllimə yönəlik olmamalı idi. Şagirdə yönəlik olmalı idi. Mübtəda şagird olmalı idi. Fəaliyyət nə bağlı olmalı idi? Yəni feillər taksonomiya feilləri ilə bitməlidir. Dinamik feillər olmalı idi. Aydındı amma? Yəni burada əsasən biliklə, yetinləməliyik bacarıq da olmaya, bacarığını nümayiş etdirməli idi. Aydındır? Mən baxırıq ki, A deyir: "Məlumat toplayarkən müxtəlif mənbələrdən istifadə etməyi öyrədir." Kim öyrədir? Müəllim öyrədir. Mən nə deyib də? Dədim ki, şagirdə yönəlik olmalıdı. Müəllimə yönəlik deyil. Fəaliyyət müəllimə yönəlik olmalı. Öyrədən müəllim olmaz. A getdi. C neyə bunu işarə eləyək? A variantı getdi. Təbiət və ekoloji normalar haqqında ümumi biliklərə malikdir. Yəni sadəcə biliklərə malikdir. Hətta bir təqili ilə bitirmi? Xeyr. Sonra ictimai yerlərdə və məişətdə təhlikəsiz davranış qaydalarını əzbərləyir. Biliyi öyrənir də, o qaydaları əzbərləyir. Hansısa bir fəaliyyətdə səfət getmir. Yol nişanlarının təyinatını bildiyini nümayiş etdirir. Bəli. Yol nişanlarının təyinatını bilir və artıq bunu nə edir? Aməl eləyir, nümayiş etdirir. Bəli, ən gözəl effektiv təhsil nəticəsi də elə budur. D variantıdır. Növbəti sualımız. Müəllim formativ qiymətləndirməni yalnız ə, planlı şəkildə aparmalıdır. Müddəası ilə bağlı hansı fikri düzgün hesab etmək olar? Baxın, deyir ki, ə, qismən doğrudur. Çünki real həyatda müəllim formativ qiymətləndirməni bəzən planlı, bəzən plansız aparır. Xeyr, bu yanlışdır. Ə, doğrudur. Əks halda, bəli, Müəllim dərsin gedişinə lazımi diqqət ayırıb təhsil prosesini effektiv şəkildə qura bilməyəcəkdir. Bəli, əgər e, belə deyim, planlı şəkildə aparılmasaq, formativ qiymətləndirməni planlı şəkildə aparmasa, təbii ki, o təhsil prosesini effektiv şəkildə qura bilməyəcəkdir. B variantı ən uyğun cavabdır. E, sonra keçdik 4-cü sualımıza. Diaqnostik qiymətləndirmə ilə bağlı verilənlərdən hansı yanlışdır? Baxın, şagirdin ilkin qiymətləndirilməsidir. Bəli, bu düzdür. Dərsi effektiv şəkildə planlaşdırmağa imkan verir. Bu da düzdür. Dərs tədrisin fərdləşməsinə imkan verir. Bəli, fərdləşməsinə imkan verir, differensial yanaşmanı təmin edir. Yəni diaqnostik qiymətləndirmə nə idi? İlkin qiymətləndirmə idi də. Yəni şagirdin nəyi bilib-bilmədiyini bilirik və hardan başlayacağımızı bilirik. Dərsi hardan planlaşdıracağımızı bilirik. Effektiv şəkildə necə planlaşdıracağımızı bilirik artıq. Diaqnostik qiymətləndirmə, cəmləyici qiymətləndirmədir. Xeyr, diaqnostik qiymətləndirmə bu ə, cavab D variantına uyğundur. Hə, burada variantlar qeyd olunmayıb, M yoxdur. Yəni D variantı. Burada diaqnostik qiymətləndirmə, cəmləyici qiymətləndirmədir. Xeyr. Diaqnostik qiymətləndirmə, ilkin qiymətləndirmədir. Diaqnoz qoyuruq ilkin olaraq. Şagirddə ki, nəyi bilir, nəyi bilmir, nələrdən xəbərdar? Diaqnostik qiymətləndirmə üçün nəzərdə tutulan tapşırıqlar bölmənin sonunda da istifadə oluna bilər. Bəli, təbii ki, sonunda da baxırıq ki, görək nə dərəcədə də nə diaqnoz qoyduq əvvəlcədən. Bildik ki, nəyə bilir, nəyə bilmir. Sondada da baxırıq ki, artıq nələrə yiyələndi, nələri öyrəndi. Bu da belə. Sonra gəldik 5-ci sualımıza. Aşağıdakılardan hansı refleksiyə usuludur? Bu gün dediyim bir sözdür dərslə. Deməli, refleksiyə usulu sayılır. Baxın, Iı, dedik ki 3 2 1 bir də çıxış biletində refleksiya refleksiya dərsin sonunda aparılır də sonudur motivasiya da dərsin əvvəlidir cəlb olmama dərsin əvvəlidir refleksiya üsulu sayılan çıxış bileti də 3 2 1 üsuludur biz bunu demişdik iş üsullarında keçəndə də demişdik ki qeyd eləyin refleksiya üsulu ə, refleksiya hansı iş üsullarında var dedik ki çıxış bileti və 3 2 1 iş üsulundadır Bu da oldu 2 3 B variantıdır desəm burada. Belə A yazıblar. Bu da B-yə uyğun gəlir. Aha. Sonra keçdik 6-cı sualımıza. Hansı düzgün tərifləmə nümunəsi deyil? Aha. Düzgün tərifləmə nümunəsi olmayan hansıdır? Keçən dəfəki rəylərdən nəticə çıxarsın afər. Yəni burada bilisiz necə? Tərifləmə edərkən biz neyinə məleğ məmurlar? Belə deyim də, əsasən şagil fəaliyyətinə, o, idraki fəaliyyətinə yönəlik tərif etməliyik. Desək, onun səhfini düzünü desək, o fəaliyyətinə uyğun deməliyik. Yoxsa biz onun götür şəxsini ə, tərif etmək, onun ağlını, zəkasını ölçmək, yax da tərif eləmək düzgün deyil. Baxaq burada. Deyir, tətbiqin doğrudur, əla. Yəni sənin tətbiqin dolğun getdi. Əladır. Yəni bu fəaliyyəti ilə bağlıdır. B-də deyir ki, yazını inkişaf etdiribsən, çox gözəl. Yəni Bu da fəaliyyətinə bağlıdır. Bu da getdi. C-də dil həqiqətən də zəka alsın. Əhsən. Ə, daha doğrusu bu variantlar yanlış gedibdi burada bizə diqqət. Hə, burada A budur. Keçən dəfəki reyllərdən nəticə çıxarmısan? Afərin. Yəni fəaliyyətinə söhbət gedir. B-də də fəaliyyəti var, C-də də, də... Bəli, artıq buradan zəkasına, onun ağlına, onun şəxsünə tərif etdi də. Bu doğru deyil. Aydın? Bu tərifləmə nümunəsi düzgün deyil. 7-yə baxırıq, yanlış fikri müəyyən edirik. Baxın, deyir ki, demokratik üslubda şagird bərabər hüquqlu tərəfdaş kimi görünür. Bu düzdür. Təmiş demokratik üslubda bərabər hüquqluluq ə, olmalıdır. Avtoritar üslubda isə ambiektiv kimi. Autoritar üslubda müəllimlər e, müəllim öz bildiyini edir də. Yəni öz bildiyini yeritməyə çalışır. Şagirdin fikirləri ilə maraqlanmır. Onu e, necə deyim, qoyur bir kənara. Sonra həssaslıq e, şagirdlə olan qarşılıqlı fəaliyyətin hər bir aspektində lazımi normanın qorunması düz deyir. Qarşılıqlı fəaliyyətin hər bir aspektində lazım. Yəni həssas yanaşmalıq şagirdə rəy verəndə belə həssaslıqla verməliyik. E, empatiya müzakirə zamanı qarşı tərəfin fikrinə münasibət bildirməkdir? Xeyr, empatiya qarşımızdakını anlamaq, başa düşmək, özümüzü onun yerinə qoymaqdır. Demokratik uslub sinifin idarə olunması üçün rol oynayır. Bəli, təbii ki, bu da düz. Baxın, 8-ci sualda deyir ki, şagirdlər sinifə yeni gələn şagirdə Müxtəlif yollarla psixoloji təziq göstərərək onu sistemdən xaric etmək istəyirlər. Yəni bunu şagirdlər ümumi şəkildə sosiallaşırlar və nəyinlər? Sosial bulingdir. Yeni gələn şagirdə müxtəlif yollarla psixoloji təziq göstərilirlər. Bu da olur sosial bulingə nümunə. İndi bu mövzulardan sizə hərən üzərindən keçəcəm, ə, izahını verəcəm. Belə məndə bugünkü suallar bunlar idi, izahını da verməyə çalışdım. Versin. Nəsə bir qaranlıq məqamı varsa, verə bilər. Məktubun da bu günkü suallarda təkrarlar müşahidə olunur, yoxsa fərqli-fərqli suallardır? Yəni o, o mövzulardan olacaq. Yəni hərinin də hə. zərf xalla fərqli ola bilər, bəli. Ola bilər ki, hansısısa, məsəl Artinin bir dənə sualını gördüm mən sualların içərisində mənimlə. Sizdə o m, belə deyim, 21-si, 21 sabah 22-si olan imtahanların sabah A düşən suallar 20-də bəla bilər. Yəni hansısa bir sual. Yaxşı diqqətli olun. Hamsını bir-bir, e, belə deyim ki, əzbərləməyə çalışın, cavabları ilə birlikdə. Birdə Artin suallarını təkrar baxın. Artin suallarını atacağam qrupa, cavablarını, sınaq, sınaqdakı suallar ilə. Bəli, Artin sınaq sualları. Birdə, e, belə deyim də, dünən, bu gün sabahçı sualların hamısına bir-bir baxın. Çox vacibdir. Yaxşı yazınza, yaxşı saxlayın cin. Bir də həmin mövzuları indi mən bir-bir hamsını izahını verəcəm sizə. Olur. Yəni izah verəcəm deyəndə ki, ə, də qısa şəkildə nə lazımsa onları deyəcəm. Çox gedin, yaxşı yazın. Maksimum gözləyirəm salamı məlumətinizdən. Bax deyim biləsiniz. <laughs> İnşallah bənim. <laughs> İnşallah. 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 Yaxşılar. Messi nandır haqqətən. Hətta sizdən necə deyim 157, 58, hətta 60-a gücürəm. Görək də müəllim. <laughs> paylaşacağam sizə. Həmin də paylaşacağam. <laughs> Həmin gün kur gəlib ki, qrupda göründüm, səsim çıxdı, bilin ki, nəticə yaxşıdır. Yox, yoxa çıxdım. <gülüyor> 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 İnşallah elə bir şey olmaz müəllim. Yaxşılar Allah niyyəsinə. İnşallah.